Problemim ondan ibarətdir ki, biz bir nəfər Bakı şəhər sakini ilə Sadıqov Vasif adında bir şəxslə əlaqə yaratmışdıq viza dəstəyi üçün. Bu bizə demişdi ki, şübhəsiz, yəni problemsiz sizə kömək edə bilərik, hər hansısa bir komissiya qarşılığında. Biz də razılaşdıq Bakıda Elmlər Akademiyasına yaxın Hüseyin Cavid Parkında çayçıda otduq, danışdıq işin motivlərini, prosesləri və avans kimi ona mən 6000 manat təqdim elədim. Kanalımıza müraciət edən Mingəçevir sakini Murad Mustafayev xəstə övladını müalicə etdirmək üçün maddi imkanının olmadığını və bu məqsədlə Avropa ölkələrindən birinə mühacirət etmək niyyətində olduğunu bildirir. Lakin Muradın sözlərinə görə viza almaq üçün müraciət etdiyi şəxs onu aldadaraq 6000 manatını mənimsəyib və viza almasına yardım etməyib. Bununla belə, həmin şəxs Muradın ona ödədiyi pulu da geri ödəməkdən imtina edir. Şikayetçi deyir ki, pulu ödəməsi ilə bağlı şahid var, amma pulu necə geri alacağını bilmir. Düzdür, mən ona hər hansısa bir rəsmi sənəddən verməmişəm. Şahidim var, şahidim var. Bizi tanışan eləyən adam bizim şahidimizdir. Mən ona pulun müəyyən hissəsini taksi ilə göndərmişəm. Taksi şoförü şahiddir, Mingəçevirdə yaşayır. Yəni şahidim var, ancaq ki, rəsmi heç bir sənəddən verməmişəm. Son illərə manatın devalvasiyası, həyat səviyyəsinin daha da pisləşməsi, ölkədə olan hökumət səviyyəsində yayılmış dərin korrupsiya, artan siyasi baskılar, səhiyyə sistemində olan yüksək qiymətlərlə müqayisədə aşağı xidmət göstərilməsi və s. hallar Azərbaycandan Avropa ölkələrinə, xüsusilə də Almaniyaya miqrant axınının artmasına səbəb olub. Ölkədə olan siyasi azadlıqları məhdudlaşdırılması səbəbilə Avropaya siyasi aktivistlərin mühacirət etməsi ilə yanaşı, bu köçdə humanitar əsaslı, eləcə də iqtisadi əsaslara görə mühacirət edənlərin sayı xeyli artıb. Bunun nəticəsində də bu işdən gəlir əldə edilməsi məqsədi güdən və miqrat alverçiliyi adını almış bəzi biznes növü meydana gəlib. Azərbaycandan Avropaya uzanan bu yol hansı mərhələlərdən keçir? Bunun mexanizmi belə idi ki, demək, bu mühacir belə deyək də, belə sindikatının böyük bir hissəsi Azərbaycanda idi, bir hissəsi də Avropada. Minlərlə belə deyək də bu işin qurbanı oldu. Bu adamlar birinci mərhələdə Şərqi Avropa ölkələrinin demək, vizalarını aldılar. Sonra yəni bu dəllallara böyük miqdarda pullar verirlər ki, o transferi təşkil eləsinlər. Vizanın alınması bura daxildir, bura daxildir sənədlərin rəsmiləşdirilməsi, mən nə bilim, sığorta, filan, beş məkan. Gəlirlər bu adamlar, demək, Şərqi Avropa ölkələrinə bir neçə günlük, oradan da gəlib əsasən Almaniyaya keçirlər. Almaniyada fəaliyyət göstərən Liqat təşkilatı tərəfindən yayılan statistikaya görə, son illərdə oturum almaq üçün Almaniya hökumətinə müraciət edən Azərbaycan vətəndaşlarının sayında artım var. Belə ki, əgər 2014-cü ildə 1295 nəfər soydaşımız qaçqın statusu üçün Almaniyanın qaçqınların işi üzrə federal idarəsinə müraciət etmişdirsə, 2015-ci ildə 1497 nəfər, 2016-cı ildə isə 4750 nəfər eyni məzmunlu müraciət edib. Lakin 2017-ci ildə Almaniyadan sığınacaq axtaran azərbaycanlıların sayı 3030 nəfərə, 2018-ci ildə isə 2900 nəfərə qədər azalıb. Bəs azərbaycanlılar niyə pullarından keçib, həyatlarını riskə atıb öz vətənlərini yad ölkələrə dəyişirlər? Bunun səbəblərini də bir daha Bakı sakinlərindən soruşduq. Həm vətənlərimizi ölkədən didərgin salan nədir? Məncə, yəni, iş üçün, əsas iş üçün. Yəni, bu dəqiqə Azərbaycanda çalışmayan yəni, maddi səbəblər ola bilər. Ölkəmizdə sizcə maddi səviyyə aşağıdır? Bəli. Yəni, işsizlik, ya deyək ki, iş olsa belə, maddi cəhətdən tam qane eləyən işlər azdır. Yəni, əhalinin normal yaşayış səviyyəsini ödəyə biləcək iş azdır. Bəs sizcə gedənlər niyə geri qayıtmaq istəmişsiniz? Yəni, o məsələ var, yəni, vətəndir doğduğun yerdir, doyduğun yerdir. Orada doyurlarsa, geri qayıtmağa nə ehtiyac var? Çünki burada heç nə yoxdur ona görə. Maaş yox, iş yox, heç nə yox. Boş-boş hamı parklardadır gördüyünüz kimi. Sizcə
siz özünüz işsizsiniz hal-hazırda? Mən özüm işləmirəm, etməyə də iş yoxdur. Harada işləyəcəm? Müraciət eləmişsiniz, mən bağlarım. Axtarmıram, çünki 12 saat işdir. Gündəlik maaşdakı nə qədər verəcəklər? 11 manat, 10 manat. O pulla deyilə mən 12 saatda xərcləyəcəm də onun. Suyu var, yeməyi var. Ayaq yolu da pullandı ona qalsa, yəni. Burada yəni, belədir də vəziyyət. Bəs sizcə, gedənlər niyə geri qayıtmaq istəmir? Ona görə heç nə yoxdur. Bu həyata kim qayıtmaq istəyir? Yaxşı şey görüb kim pisə qayıdır. Bana cavab versən, mən skamika qarşı gedəcəm burada. Güya mən desəm, hər şey düzələcək, çiçəklənəcək. Vətəndaş mövqeyinizi öyrənir. Bu elə bir sual oldu ki, bu mənim başım üçün də öldü, xilak edilir. Axın evvel Azərbaycanda bir dənə iş qalmışdı, ən axırıncı iş zibil qutusu. Onu da satdı. İşsizlikdən narazıdır, gedənlər arasında. Nədən narazıdır? Mən də gedərim. Mən də fikrim deyilədir ki, Azərbaycanı tərk edəm, istifadə edəm. Mən hansı ölkəm nəzərinizdə tutunuz? Mən bir dəfə hərək etmək istəyirəm Avropa ölkəsində. Avropa Birliyinin Statistika İdarəsinin məlumatında isə təkcə Almaniyadan deyil, digər Avropa ölkələrindən də sığınacaq istəyən Azərbaycanlılar haqqında məlumat tapmaq mümkündür. Belə ki, 2016-cı ildə Avropa ölkələrinə Azərbaycan vətəndaşlarından 5735 ərizə daxil olub. 2012-ci ildə isə cəmi 2275 azərbaycanlı Avropadan sığınacaq istəmişdi. Və statistikaya əsasən Azərbaycan vətəndaşları sığınacaq almaq üçün daha çox Almaniya seçirlər. Lakin Almaniyanı özünə yeni məskən seçənlərin heç də hamısına bu ölkədə yaşama izni verilmir. Qaçqınların işi üzrə Federal İdarənin məlumatına əsasən 2016-cı ildə sığınacaq üçün müraciət edən 4750 nəfərdən 2723 nəfər barədə qərar verilib. Qərara əsasən, bunlardan 63%-nin müraciəti rədd edilib və yalnız 459 azərbaycanlı Almaniyada sığınacaq hüquq əldə edib. Lakin nəzərə alaq ki, Avropa ölkələri ilə eyni zamanda Amerika və Kanada kimi ölkələrdən də xeyli azərbaycanlı sığınacaq istəyib. Azərbaycan hökumətinin təmsilçiləri ölkədən miqrasiya edən vətəndaşların getmə səbəbi kimi onların daha çox aldadılaraq başqa ölkələrə aparıldığını deyir və insanlara hər hansısa siyasi baskılar olduğunu inkar edir. Eləcə də tez-tez ölkədə iqtisadi durumun olduqca yaxşı olduğuna dair bəyanatlar yayır. Azərbaycan Dövlət Miqrasiya İdarəsinin rəisi Vüsal Hüseynov deyir ki, İdarə daha çox oturum ala bilməyəndə Azərbaycandan readmisiya edilən şəxslərin işi ilə məşğul olur. Təhlillər və statistika var ki, ən çox hansı ölkələrdə ümumiyyətlə vətəndaşlar hansısa ümidlərlə belə deyək gedirlər və burada təbii ki, bu cür axının getməsinə təsir edən burada müəyyən kanallar, müəyyən belə deyək qeyri-qanuni məqsədli fəaliyyət göstərən şirkətlər də var ki, onlar insanları hansısa yolla ölkədən çıxardırlar, ancaq sonra bir müddətdən sonra həmin şəxslər ya orada iş vəd olunur, iş tapa bilmirlər və yaxud da onlara hər hansı bir status alınacağı söz verir. Orada müəyyən, siz yəqin ki, əgər bu sizin qeyri-hökumət təşkilatı, mərkəz bu işlərlə məşğul olsa, müəyyən müddətdən sonra artıq insanlar bütün bu, belə deyək, mifin acı reallığını gördükdən sonra təbii ki, onlar artıq ölkəyə qayıtma zərurəti yaranır və orada artıq bu readmisiya mexanizmi işə düşür. Yəni biz orada sığınacaq alan, orada daimi yaşayan kateqoriya ilə biz belə deyək, çox təmasda olmuruq. Bizim deməli, xidmətin əsas vəzifələri yaranır nə vaxt ki, o şəxsin ölkəyə Azərbaycan vətəni kimi qaytarılması məsələsi qalxır. 12 noyabr 2019-cu il tarixdə isə Almaniya polisi miqrant qaçaqmalçılığı və qeyri-qanuni əmək müqavilələri ilə bağlı keçirdiyi reyddə 8 azərbaycanlını saxlayıb. Onlar azərbaycanlıların qanunsuz olaraq Almaniyaya miqrasiyasını təşkil etməkdə ittiham edilirlər. Almaniyanın Spiegel qəzetinin məlumatına görə, Alman polisi ölkənin Köln, Frankfurt, Wiesbaden və Düsseldorf şəhərlərində 13 obyektdə reyd keçirib və bir neçə azərbaycanlı saxlanılıb. Onlardan 2 nəfər Legat İnformasiya Məsləhət Mərkəzinin rəhbəri Əlövsət Əliyev və Müsavat Partiyasının Avropa Koordinasiya Mərkəzinin üzvü Mehdi Xəlilbəyli həbs edilib. Onlar haqqında cinayət araşdırması başlanıb. Həbs edilən azərbaycanlılar barədə daha sonra Spiegel qəzeti yazır. Stat:
Həbs edilənlər mütəşəkkil dəstə halında fəaliyyət göstərməkdə günahlandırılır. Alman mətbuatının yazdığına görə dəstə azı 20 nəfəri minimum 3000, maksimum 10000 avro qarşılığında Azərbaycandan Almaniyaya qeyri-qanuni aparmaqda ittiham olunur. Yerli radiolardan biri məlumat verir ki, dəstə qanunsuz miqrantları Almaniyada uzun müddət qalmaq üçün lazımi saxta sənədlərlə təmin edilmiş. Nə deyək? Bu iş davam edəcək, bu hələ yeni başlayıb və bunun detalları üzə çıxacaq. Mən bilmirəm, bu mühacir biznesindən son qoyulacaq bununla yoxsa yox. Yəqin ki, qoyulmayacaq, çünki bu çox, çox şaxəli bir sindikatdır. Bunun qolları var, şəbəkələri var. Bu işdə yalnız Azərbaycan o dəllalları iştirak etmirdi. Avropa saxta sənədlərlə ora üz tutanları və belə sənədlər hazırlayanları cəzalandırmağa başlasa da, görünən budur ki, Azərbaycanda Avropaya köç biznesi hələ də tam müsaitlə davam edir. Kanal 13-ün WhatsApp nömrəsinə video şərh göndərən Elnur Əhmədov deyir ki, qardaşının Almaniyaya getməsi üçün viza düzəldən bir maklerə 10.500 manat versələr də, indi nə iş düzəlir, nə də ki pulu geri ala bilirlər. O variantə gedirik. Gedək. Yox, qoy martda aparsın. Gedək. Yox, qoy martda aparsın. Bu, mən bu çiğ söhbətdir görəm. Bu uzada uşaq. Yox, deyir də. Mən inşaatı qınanmıyor, neyə böyük üçün də? Yox, martın axın. Hə. Abdusal, polisə də soğusun, hara da soğusun, martın bir metod olur ki. Hə, indi nə deyir bəs? İndi nə qədər sonma deyir? Zəncirim, zəlif götürür. Məsələn, Marta ilə birlikdə 2 milyon insan. Yox, mən summanı bilirəm. Dən hansaydı? Ay, deyəsən kim eləyib? Sən gəl pulu ver görüm, elətdiyi elətdirmir. Sən pulu ver. Sən aldığın pulu 10.500 pul almışsan. 10.500 qayda qayda gör. 10.500 pul alınıb, lazım olan yerlərə bilet alınıb, mağara, hamısı. Sadəcə yəni verilib də.